Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Türkiyədə elçilikdə maraqlı hadisə yaşanıb. Milliyaz Türkiyə mətbuatına istinadən xəbər verir ki, Yasin Kösü və ailəsi Xədicə Okyayı istəmək üçün onların evlərinə gedib. İstəmə mərasimindən sonra Xədicə Okyayın ikinci sinif şagirdi olan qardaşı qızı Miray Arpacıoğlu'nun saat 20:00-20:30 arasında kitab oxumalı olduğunu dediyi üçün ailə üzvləri də kitab oxumağa qərar verib. Ailələr evlərinə roman və nağıl kitablarını gətirərək 30 dəqiqə birlikdə kitab oxuyub.